Mən Əzova Məhbubə, Allah verdi qızı, Əzov Mahir, Əzovluğun anasıyam. Bir ana kimi ciyərim yanır. 2 il keçib ki, mənim uşağım zindanda çürüyür. 2 ildir mənim döymədiyim qapı, getmədiyim qapı qalmayıb. Bizim müraciətlərimi eləmədiyimiz yer qalmayıb. Müraciət eləmədiyimiz yer qalmayıb. Bizim işimizə qətiyyən qiymət vermirlər, baxmırlar. Mənim uşağıma ağır-ağır maddələr qoyulub, sədarət cərrah mərkəzindən tutub, aparıb, evə silah qoyub, silah üstəyə 7 ay saxlayıblar. 7 aydan sonra 27 maddənin lazımsız maddələr hamısı əlaqəsi olmayan. Mənim uşağımın Gəncə hadisəsindən demək olar ki, xəbəri yoxdur. Nə Gəncədə olmayıb, nə Yelmar Vəliyev tanımır, nə Gəncə tanımırıq biz. Uşağımı sədarət cərrah mərkəzindən aparıb, sonra 7 aydan sonra ona o boyda ağır-ağır maddələr qoyublar. Və iddiam ediblər, təhdid ediblər, həyat yoldaşından təhdid ediblər. Ondan sonra hər şeylə təhdid edib ona bütün şeyi qol çəkdiriblər. Qol çəkdirəndən sonra indi bizdə neçə ildir müraciət edirik, müraciət baxan yoxdur. Mən təzə prokurorumuz dəyişib, onun işini ilk istintaqını Orxan Hacıyev aparır. Orxan Hacıyev bu dəqiqə korrupsiyaya görə işi məhkəmədədir. O necə düzgün iş apara bilərdi ki, korrupsiyaya görə bu cəzalandırılıb. Mənim uşağımın ilk istintaqını o aparıb və düzgün istintaq aparmayıb. Biz Kamran Əliyevdən müraciət edirik, xahiş edirik, bizim uşaqların işinə yaxşı baxsınlar, ədalətli baxsınlar. Mənim uşağımın Vapçə Gəncə hadisəsi ilə əlaqəsi yoxdur. Biz yazıq analar, biz yazıq. Mənim içim qan verir. Mənim balamın 2 körpə uşağı, 2 oğul uşağı böyüdür. Uşaq atasını tanımır. Mən müraciət edirəm yenə də Kamran Əliyevə, təzə prokurorumuza, baş prokurorumuza, bu işə ədalətlə, hakimlərimizə müraciət edirəm. Bu işə ədalətlə baxsınlar. Biz analara yazıqları yazın. Deyirlər, cənnət anaların ayağı altındadır. Hansı cənnətdən söhbət eləmək olar ki, biz analar 2 ildən çoxdur, cəhənnəm odunda cayır-cayır yanırıq. Belə şey olmaz. Özlərini qoy, bizi siyasi oyunlarına bizim uşaqlarımızı qurban eləməsinlər. Siyasi oyunlarına bizim uşaqlarımızı alət eləməsinlər. Mənim uşağım vicdan əzabı çəkir orada ki, mənim burada nə işim var? Eləmədiyim işə görə mən niyə burada cəza çəkirəm? Biz yenə də təkrar-təkrar mən xahiş edirəm uşağıma. İşgəncələrdən danışmıram ona görə ki, çox danışmışam. Çox danışmışam. Uşağıma nə işgəncələr, nə təhdidlər, onları danışmıram. Ancaq mənim tələbim budur ki, bizim uşaqlarımıza düzgün baxılsın. Özü nəzarət eləsin baş prokuror, cənab prokuror nəzarət eləsin bura. Hakimlərimiz ədalətlə baxsınlar bizim uşaqlarımıza. Bizim uşaqlarımızın azadlığını istəyirik. Başqa heç nə. Zalova Günay, Gəncə hadisələrində həbs olunan Zalov Cəfərin həyat yoldaşı. Deməli, həyat yoldaşım 2018-ci ilin iyulun 5-də həbs olunub, Bakıdan həbs olunub, 3 ildən əlaqəli olaraq. Halbuki həmin vaxtlarda biz həmin vaxtdan daha çox öncə Bakıda yaşamağa başlamışıq və yoldaşımın heç bir Gəncə hadisəsinə heç bir əlaqəsi olmayıb. Deməli, Gəncə hadisəsi, 2 hadisə baş vermişdi də Gəncədə. Deməli, 3 iyundan əlaqəli olan, bir də 10 iyundan əlaqəli olan hadisə. 3 iyundan əlaqəli olan hadisədə 12 nəfər hal-hazırda, deməli, istintaq müddəti bitibdir, məhkəmə prosesindədirlər. Onlardan 2 nəfəri öldürülüb, hal-hazırda məhkəməyə 10 nəfər çıxarılır. Bir il yarımdan çox deməli istintaq getdikdən sonra yanvar ayında 2020-ci ilin yanvar ayında məhkəmə prosesi başladı. Deməli məhkəməni Gəncə Ağır Cinayətlər Məhkəməsinin sədri Natiq Əliyev, Məhəmməd Bağırov və Natiq Nurlan Əliyev aparırdı. Deməli bizə məlum oldu ki, Natiq Əliyev Elmar Vəliyevin qohumudur. Ondan ötəri biz ailələr və vəkillər məhkəmə heyətindən imtina vəsadətləri verdik. Vəsadətlərimiz təmin olundu. Məhkəmə deməli
Gəncə ağır cinayətlərdən alınıb Bakı Ağır Cinayətlər Məhkəməsinə verildi. Mart ayının 18-də Bakı Ağır Cinayətlər Məhkəməsində bizim ilk məhkəməmiz keçirilsə də tam şəkildə keçirilmədi. Qapalı şəkildə məhkəmə keçirildi və 5-10 dəqiqəli məhkəmə oldu. Pandemiya dönəmi ilə əlaqəli məhkəmə təxirə salındı və bugünə kimi də məhkəmələr təxirə salınır. Yoldaşımın həbsindən danışsam, deməli 5 iyulda evə gələrkən blokda həbs olunub, aparılıb bandatel deyilən idarəyə. Bir ay müddətində qanunsuz şəkildə bandateldə saxlanılıb və orada işgəncələrə məruz qalıb. Olmayan maddələr qoyulub üzərinə. Sabahsı 6 iyulda evimizə gəliblər və mənim gözümün qabağında evə silah, mənim paltarlarımın üstünə silah qoyublar və bununla günahlandırırlar yoldaşımı. Əvvəl deməli 6 ay boyunca bir maddə ilə Cəfər Zalov orada saxlanıldı, silah saxlamaqla. 6 aydan sonra məlum oldu ki, Cəfərin üzərinə 27 Cinayət Məcəlləsinin 27 maddəsi qoyuldu. Onlardan 120.21, 120.23 və s. Biz deməli bu 2 il ərzində aidiyyatı orqanlarda döymədiyimiz qapı qalmadı. Bütün yəni aidiyyatı orqanların qapısını döymüşük. Məktub şəklində müraciət eləmişik, şəxsən gedib müraciət eləmişik, amma nədənsə bizim müraciətlərimizə baxan tapılmır. Şəxsən Zakir Qaralovun qəbulunda qaynatam olub. Onu da bildirim ki, Cəfər Zalov şəhid qardaşıdır. Ağdam döyüşlərində iştirak edib qardaşı, Azər Zalovun qardaşıdır. Və şəhid Zakir Qaralovla görüşəndə hətta heç bir şey demirəm, cinayətkar, yaxşı bu insan cinayətkardır. Amma bir şəhid atası sizin qarşınıza gəlmişdi. Şəhid atasına belə hörmət eləyib, başını qaldırıb bir insanın üzünə baxmadı ki, mənim qəbuluma kim gəlibdi. Zakir Qaralov. Bəli, Zakir Qaralov Gəncədə deməli həmin vaxtı ailələri qəbul eləyirdi. Təkcə Gəncə ailələri yox, ümumiyyətlə yəni prokurorluğa aid olan insanları qəbul eləyirdi. Qaynatam da həmin vaxtı o insanın qəbuluna girmişdi. Başını deyir belə qaldırıb baxmadı və qayıdıb deyib ki, siz cinayətkar böyətmisiniz. Xeyr. Mürsəl Zalov cinayətkar böyətməyib. Mürsəl Zalov bu dövlət üçün canını fəda edən övlad böyətmişdi. Elə Cəfər Zalov da ondan biridir. Çünki aprel döyüşlərində də Cəfər orduya könüllü yazılmışdı. Tərtər döyüşləri zamanı da hətta həbsxanadan belə oradan könüllü şəkildə hərbiyə dəstək üçün yazılmışdı könüllü şəkildə. Heç bir yəni vətən xaini, yəni cinayətkar övlad böyüldə bilməz. Yəni sizin iddianıza görə Cəfər Zalovun Gəncə hadisələri zamanı Gəncədə olmayıb. Xeyr, heç bir Gəncədə iştirakı olmayıb. Səfər olmadı, heç bir əlaqəsi olmayıb. Heç bir əlaqəsi olmayıb. Yəni çünki həm yaş fərqləri var o insanın, həm də ki heç bir yəni çünki mən bildiyimə görə Yunis uzun zaman Moskvada yaşayıb, sonra yəni Azərbaycana gəlib ondan heç bir əlaqəsi olmayıb. Yəni təsadüfən təsadüfən olan bir şeydir. Yəni kimsə yəni deməli Yunisə salam, Yunisin dostu ilə bunun dostluğu varsa, o demək deyil ki, kim mənim dostumun dostu nə isə eləyəcək, onda mən günahkaram. Heç bir yəni günahı yoxdur. Və bizim deməli qəbullara da gedirik, heç bir yəni nəzarət olunmur, heç bir reaksiya verilmir. Hüquqlarımız belə deyim də tamamilə tapdan alır. Mən Məmmədova Gəniyə Kürəkənim Qurbanov Müşrikdən ötürü hər bir yerə əyaq döymüşük. Onun günahı yoxdur. Günahsız, günahsız unutdu, basıblar. O xəstə, ruhi xəstə uşaqdır. Bu hadisə törədiləndən düz 2 il qabaq o xəstəliyinə görə Azərbaycanı tərk eləmişdi. Yoldaşı, uşaqları, anası Moskvada işləyir. Bunları da apardı yanına ki, qoy dolansınlar, şimdi uşağımı mühafizə etdirim. Orada Interpola verib tutduruqlar. 29 maddə qoyublar. Bu uşaq nə edir ki, 29 maddəni buna qoyublar. Bu terrorda burada olmuyor. Heç bunlardan əlaqəsi yoxdur. Bunları tanımır, heç birini. Deyir, mən xəstə uşağım deyir, mən icra hakimi ilə mənim nə işim var? Və yaxud o birisi ilə olsun, nə işim var mənim? Mən özümün dərdimi çəkirəm, mən dərman atıb evdə yatan adamam. Mən çölə çıxmıram, heç kəsinə salamım yox. Mən onların heç birini tanımıram. Bu hadisə də özləri qurublar,
öz aralarında bütün vəzifədə işləyənlər hamısını belə kasıbların balalarını qruba salıb tutublar ki, güya bu qruplaşmanın sayı artsın. Ona görə biz də xahiş edirik prezidentimizdən. Yəni Gəncə hadisələri zamanı Gəncəniz Gəncədə olmuyor. Yox, Gəncədə olmuyor. Onda heç bir əlaqəsi olmuyor. Yox, heç bir dənə də əlaqəsi olmuyor. Heç bir tanımıram mən onu. Mən Yunusu tanımıram. Gəncə hadisəsindən də deyirəm, bir il, yedi ay onlar ondan qabaq Moskvada olublar. İndi bunu deyiblər ki, silah aldır edib. Bu nədən alır silahı? Mən də sizə müraciət edirəm. Bunun pulu varsa, özünü müadilə etdirsin. İki dənə körpü uşağına baxsın. 60 yaşında ana işləyib, 35-40 yaşında oğula baxır, onun uşaqlarına baxır, xəstə oğlunun iynəsinə, dərmanına. Bu nə terror edəcəkdir? Hardan aldı pulu? Silah aldı. Silah alı, subit elə. Demək ki, silahı aldım, tutmuşam əlində. Subutun yoxdur, o uşağı xəstə-xəstə niyə salmışsan? Biz görüş istəyirik, törməyə gedirik, bizə uşaqlarına görüş vermir. 2 ildir bunun uşaqları atasını görmür. Mən, ermənidirlər bunlar, müsəlmanıq, bir-birimizi başa düşməliyik. Bu uşaq deyir, mən orada olmamışam, telefon əlaqəm yox, tanımıram. Biz istəyirik ki, azad olunsun, Qurbanov Müşfiq Cümşid oğlu, azad olunsun. Onun azadlığını tələb edirik. Xəstədir, o bu saatlarıma Kürdəxanı türməsində dərman atır. Özləri də yaxşı bilir. Gedib özümüzü tapşırmışıq ki, onun dərmanları verilsin vaxtı-vaxtında. Dərmanı atır, yatır, bu uşaq orada yemir, içmir, heç kəsin söhbət eləmir. Çünki o ruhu xəstədir, nə eləyə bilər ki o? Heç nə? Nəsə bu uşağı tutub salıblar ora. Biz də xahiş edirik. Prezidentimizdən, Cənab Mehriban xanımdan xahiş edirik. Haqq, ədalət öz yerini tapsın. Xahiş edirik bu uşağın işi ilə maraqlansınlar. Xəstədir, ruhu xəstədir. Onun evladları var. Və sabahlarıma evladlarını əskəriyə çağıracaqlar. Xahiş edirik, əməli aydınlaşdırsınlar. Yollar yoxlanılıb. Hər bir onun nə çıxışı var, nə girişi var. Bu 2 il ərzində. Biz də xahiş edirik ki, azad olunsun.